Belə, bugün dekabrın 12-sidir və bugün böyük Azərbaycan oğlu Heydər Əliyevin anım günüdür. Və Heydər Əliyevin hər bir sahədə, belə deyim ki, böyük əməyi olmuşdu və bir daha deyirəm ki, incəsənət xadimlərinə çox böyük diqqət, nəzər yetirirdi. O cümlədən istər idman sahəsi olsun, istər incəsənət sahəsi olsun, fərq etməz. Və gənclərimizin də işıqlı yolda addımlamağında çox böyük əmək olmuşdu, çox böyük əmək sərf etmişdi. Və elə belə uğurlu gənclərdən biri də bizim Aqil Acalovdur. Təqdim etmək istəyirəm. Azərbaycan-Braziliya Jiu-Jitsu Federasiyasının prezidenti, iqtisadiyyat üzrə fəlsəfə doktor Aqil Acalov. Xoş gördük, Aqil. Necəsiniz? Bugün bizim, belə deyim, Azərbaycanımızın parlaq gənclərindənsiniz, aktiv gənclərindənsiniz. Və sual vermək istəyirəm ki, sivil dünyanın qüdrətli şəxsiyyəti Heydər Əliyev gəncliyin nəzərində hansı zirvədədir? İlk növbədə mən Azərbaycan xalqının ümumili lideri olan öndəri Heydər Əliyevə Allahdan rəhmət diləyirəm. Heydər Əliyev, mən düşünürəm ki, bugün Azərbaycan gəncinin nəzərində bu hər bir azərbaycançılıq belə deyək, məfkurəsini yaşadan, o yolla gedən hər bir Azərbaycan gəncinin deyərdim ki, bir örnəkdir, bir idealdır. Və mən özümü çox xoşbəxt bir gənc hesab edirəm ki, məhz Heydər Əliyevin, belə deyək, hakimiyyəti dövründə, yəni onun sağlığında onu görmüş və onun gənclər siyasətinin, idman siyasətinin, belə deyək, apardığı siyasətinin bəhrəsini görmüş bir gəncəm. Və deyərdim ki, Heydər Əliyev bizim xatirələrimizdə çox, necə deyim sizə, vətənpərvər, dövlətsevər, yəni fərqi yoxdur. Hər bir sahəyə böyük sevgi ilə, qayğı ilə yanaşan bir insan kimi bizim xatirələrimizdə qalır. Və hər bir gəncə də idealdan çevrilən dahi şəxsiyyətdir. Çünki mənim yadımdadır ki, hələ o vaxtları uşaq vaxtı, daha doğrusu, yəni yenə bir xatirə deyim, haşiyə çıxım, yəni daim oğlu orta məktəbdə oxuyurdu və onlarla görüşə gəlmişdi. Və təsəvvür edəməzsiniz ki, o körpənin sevincini, o körpənin sevincini yəni dillə isar eləmək, yəni rəssam kimi o tabloya çəkmək qeyri-mümkündür. Və onunla görüşmüşdü, uşaqlarla bir-bir görüşmüşdü və daim oğlu təsəvvür edin ki, 10 gün o üzünü yumamışdı ki, oradan Heydər baba öpübdü. Və soruşanda ki, uşaqlardan, elə 10 yaşlardan soruşanda ki, sən böyüyəndə kim olacaq, deyirdik, biz Heydər baba olmaq istəyirik. Yəni, uşaqlarda bax belə bir böyük bir məhəbbəti qazanmaq, çünki uşaqlar dünyanın ən saf, ən, belə deyim ki, təmiz pak insanlarıdır, düzdürmü? Yəni, o uşaqların məhəbbətini qazanmaq, yəni uşaqların ürəyinə girmək və mən böyüyəndə Heydər baba olacam kimi, bax belə arzular, yəni bunu ancaq daha şəxsiyyət, yəni səmimi insan, bax ancaq ona məxsus ola bilərdir. Bilirsiniz, bu, mən özüm də yadıma gəlir ki, ilk dəfə tədbirlərin birində Heydər Əliyevə uzaqdan görmüşdüm. Yəni, onun, belə deyək, təsərrüfatları məndə aylarla davam eləmişdi ki, və mən özümü çox xoşbəxt bir gənc hesab edirdim ki, yəni, mən bu insanı canlı gördüm. Yəni, çünki hələ məktəb illərindən, universitet illərindən mən Heydər Əliyev siyasətini çox dərindən izləyirdim və deyərdim ki, öyrənirdim. Və deyərdim ki, bizim elə bu vətənpərvərlik dəsti xəttimiz, dövlətçilik dəsti xəttimiz, elə Heydər Əliyev siyasətindən baxa-baxa, o, belə deyək də, biz bu yola gəlmişik. Və hər zamanda, məsələn, çıxışlarında Heydər Əliyev mənim yadımdadır ki, gənclər siyasətində, idman siyasətində çox böyük bir önəm verirdi. Və deyərdim ki, Azərbaycanda gənclər və idman siyasətinin təməlini qoymuş bir insan bizim üzərimizə, yəni gələcək nəsə əslində böyük bir məsuliyyət buraxmışdı ki, onun getdiyi yolu biz də gənclər olaraq davam edək. Və deyərdim ki, siz necədir? Respublikada, yəni istər təhsil sahəsində, istər idman sahəsində bütün şərait yaradılmışdı ki, yəni Azərbaycan gənci, yəni savadlı, ağıllı, sağlam belə deyək, formalaşıb inkişaf edir. Və şərait yaradılmalıdır. Bütün şərait var idi. Sadəcə olaraq bu şəraitdən düzgün istifadə edəmək lazım idi. Və düşünürəm ki, bu günləri Azərbaycan da bunun bəhrəsini görür. Çünki Azərbaycan gənci bu günləri nəinki regionda, dünyada öz sözünü demiş bir gəncə çevrilibdir. Və onu da deyim ki, elə seri vaxtı, sovetlər zamanı Azərbaycanın olan gənclər, yəni Rusiyanın başqa-başqa şəhərlərinə, universitetlərə təhsil almağa göndərilirdi və bu sovet zamanı, yəni sovetlərdən sonra isə xaricə göndərdi
təhsil almağa Azərbaycan gənclərini. Və bu günləri, bəli, siz düzgün vurğuladınız. Bu günləri Azərbaycan gənci məhz Heydər Əliyev siyasətinin belə deyək, nəticəsində dünyanın, nəinki Rusiya, dünyanın deyərdim ki, ən möhtəbər, yəni ilk onluqda olan ən möhtəbər universitetlərin məzunlarına çevrildilər. Və onların düzdür, bir qismi, məsələn, vətənə qayıtdı, bir qismi təhsil aldığı ölkələrdə qaldılar. Amma orada qalmaqlarına baxmayaraq Azərbaycançılıq məfkurəsini çox güclü sürətdə belə deyək, təbliğ edirlər və çox güclü işlər görməyə başladılar və illər keçəndən sonra artıq o, belə deyək, həminki dönəmdə əkilmiş toxumlar öz bəhrəsini verməyə başladı. Bu günləri həmin insanlar artıq dünyada həm nüfuzlu və eyni zamanda tanınmış şəxsiyyətlərə çevrildilər. Bunlar təbii ki, hamısı Heydər Əliyevin yəni, təhsil siyasətinin nəticəsidir. Və onu deyim ki, o çox böyük bir Azərbaycançı idi. Hər zaman deyirdi ki, hara gedirdisə, yəni bir daha deyirəm ki, özü ilə Azərbaycan aparırdı. Və Azərbaycan dilinin qoruyurdu. Deyirdi ki, dilinizi və dilçiliyinizi unutmayın heç zaman. Və onu deyim ki, bax, Hüseyn Cavidin nəşini məhz Heydər Əliyev Sibirdən Azərbaycana gətirdi. Və onu da deyim ki, elə Sovet İttifaqının qılıncının sağının solunun kəsən vaxtı bizim hörmətli müğənimiz Azərbaycanın sirrinin xalq artısı Zeynəb xanlar var. Məhz Heydər Əliyevin dövründə o vaxt oxuyurdu ki, arkadaşım əlini ver bana, arkadaşım türk mahnısını oxuyurdu. Yəni bu yəni Heydər Əliyev duhasının, Heydər Əliyev böyüklüyünün təzahürü idi ki, yəni bax belə Sovetlərin o qılıncının sağının solunun kəsdiyi bir vaxtda bax belə bir türk mahnısı ifa olunurdu. Azərbaycan müğənimi mən deyərdim ki, yəni Heydər Əliyev bizim üçün, yəni müasir Azərbaycan gənci üçün vətənpərvərliyin elə ən böyük örnəyidir. Bəli. Çünki Heydər Əliyevin iki kəlamı var ki, məsələn, bugünkü elə mən özüm də olaraq bugünkü Azərbaycan gəncinin formalaşmasında çox böyük rolu olan çox dərin mənalı kəlamlardır ki, məsələn, biri mən fəxr edirəm ki, Azərbaycanlıyam və Dünənki fikrin də çox xoşuma gəldi. Yəni, Heydər Əliyev haqqında o anımın çox xoşuma gəldi xatırlaman. İstəyərdim ki, onu da bir xatırlayaq. Yəni, onu da qeydi. Heydər Əliyev bir dənə sözü var ki, məsələn, hər bir millətin milli mənsubiyyəti onun qurur mənbəyidir. Gözəl. Yəni, bilirsiniz, əslində qalına Heydər Əliyev bu kəlamları deyərkən, bizim üzərimizə həm böyük bir məsuliyyət, həm də ki, bizə miras buraxdığı Azərbaycançılıq məfkurəsini, Azərbaycan dövlətçiliyini, belə deyək də, gələcəkdə də inkişaf elətdirilməsində, bu yolda addımlamaqda bizim üzərimizə böyük bir məsuliyyət buraxmışdı. Və biz də bu kəlamları dinləyə-dinləyə, Azərbaycançılığın, Azərbaycan dövlətçiliyin, vətən sevgisinin, milli məfkurənin nə olduğunu anladıq və öz fəaliyyətimizi də bu günləri bu istiqamətdə qurduq. Mən məsələn bir şey misal gətirə bilərəm ki, fikri, Azərbaycan əsgəri, məsələn, burada böyük bir məna var da, hər bir insanın milli mənsubiyyəti onun qürur mənbəyidir. Bugün əlini silah alan hər bir Azərbaycan əsgəri bu fikirlə döyüşlərə atılırdı. Və bu günlərdə onun nəticəsi göz qabağında. Elə bax, bugünkü uğurlarımız da, bugünkü qalibiyyətimiz də Heydər Əliyevin o qoyduğu yolun, açdığı cığırın, yəni gözəl işıqlı bir təzahürüdür.
Təbii ki, biz də sənə razıyıq deyək. Və Aqil bəyə növbəti sualımızı vermək istəyirəm. Aqil bəy, bilirik ki, hamımıza məlumdur ki, bugün Azərbaycan idmanı çox inkişaf edib. Hər bir idman sahəsi çox inkişaf edib. Mən istərdim ki... Uğurla inkişaf edib. Hər bir sahədə də hara gedirsə uğurlarla, zəfərlə, qalibiyyətlə qayıdır. Avropa oyunlarında istəyir, Asiya oyunlarında istəyir, dünya çempionatlarında. Və mən istərdim ki, Aqil bəy, bugün gəlin Heydər Əliyevin idman sahəsində olan diqqətindən danışaq. Yetirdik diqqətdən danışaq. Çox gözəl sualdır. Mən Heydər Əliyevindən öncəki dövrdə, yəni düzdür, lap gənc olsam da, amma Azərbaycanda idmanın vəziyyətinə bələd idim. İdman məşqləri keçirmək üçün zallar yox idi, yarışlar keçirmək üçün komplekslər yox idi. Yəni, var idi, az sayda, amma çox bərbat bir vəziyyətdə idi. Amma Ola Öndərin hakimiyyətə gələndən sonra, yəni, ilk gördüyü işlərdən biri də idmanın inkişafından bağlı idi. Çünki Ola Öndər hər zaman deyirdi ki, yəni, Azərbaycana bu günləri fiziki cəhətdən güclü, sağlam gənclər lazımdır. Və hər zaman deyirdi ki, məsələn, sağlam gəncliklə xoşbəxt gələcəyə doğru. Yəni, bu hər zaman Heydər Əliyevin dilindən düşməyən bir kəlmə idi və idman sahəsində də bir çox islahatlar oldu, yəni bir çox hətta Gənclər İdman Nazirliyi yarandı və bunun da nəticəsi olaraq Azərbaycanda inkişaf, idmanın inkişafı çox böyük bir templə başladı və Azərbaycanda çoxlu idman kompleksləri, olimpiya kompleksləri istismara verildi. Yəni, idmanın fərqi yoxdur, istəyir olimpiya, istəyir qeyri-olimpiya idman növləri olsun. Yəni, hər bir sahəsində çox güclü bir irəliləyiş var idi. Və təbii ki, bu da nəyə gətirdi, çıxartdı ki, Azərbaycan artıq başladı öz idman sahəsində öz sözünü nəinki regionda, dünyaya da... Beynəlxalq arenaları. Əvvəlki dövrlərdə çox tək-tük hallarda olurdu ki, məsələn, Azərbaycan idmançıları böyük bir qələbələr əldə etsin. Amma edirdilər, amma sayları çox az idi. Amma artıq bugünkü gün Ulu Öndərin də damısı İlham Əliyevin idman siyasətinin nəticəsindədir ki, bugünlər artıq dünya çempionu olmaq, olimpiya mükafatçısı olmaq, Avropa çempionu olmaq və qeyri-olimpiya idman növləri arasında da dünyanın möhtəbər turnirlərinin qalibi artıq bu Azərbaycan idmançısına adi hala çevirir. Bu da nədən irəli gəlir? Bizdə idmanın həm maddi texniki bazamız çox yüksək səviyyədədir. Və ondan da əlavə nəinki idman yarışlarında əldə olunan nəticələr, eyni zamanda da Azərbaycan bu günlərdə xüsusilə Bakı şəhəri dünyanın idman mərkəzində çevrilmiş bir şəhərdir. Yəni, bu günləri dünyanın ən nüfuzlu idman yarışlarına bu günləri Azərbaycan ev sahibliyi edir. Yəni, bu, sizə bir söz deyim, idman yarışlarını keçirtmək bunun özü çox çətin bir işdir və böyük bir məsuliyyətli bir işdir. Çünki siz necədir? Siz bu günləri hər hansısa bir dünyaca möhtəbər olan bir idman yarışına ev sahibi edirsiniz. Siz dünya ictimaiyyəti qarşısında böyük bir məsuliyyət daşıyırsınız. Yəni, bu yarışları həyata keçirdikdən sonra bunun da dünya ictimaiyyətinin hesabatını vermək də var. Artıq Azərbaycanın bu günləri, o yarışları keçirdərkən, dünya ictimaiyyətinə hesabatını verərkən, artıq o bizə, yenə deyirəm, adi hal gəlib. Çünki artıq öyrəşmişik ki, ən yüksək səviyyədə keçirdə bilirik. Və bu günləri də Azərbaycanın, hətta deyərdim ki, dünyanın bir çox inkişaf etmiş ölkələri Azərbaycanın bu idman strategiyasından və bu tədbirlərin idman yarışlarından təşkilindən, yəni özlərinə bir örnək götürürlər. Həsədlə baxırlar. Nümunədir, bəli. Yəni biz onlara artıq bir nümunəyik. Düzdür. Və istəyirəm ki, bu arada da Ulu Öndərin kəlamlarını oxuyum. Öz ana dilini bilməyən adamlar şikəst adamlardır. Ağıl olan yerdə, zora ehtiyac yoxdur. Müstəqilliyin əldə olunması nə qədər çətindirsə, onun saxlanılması, daimi əbəd olması bundan da çətindir. Yüksək mədəniyyətə malik olan xalq həmişə irəli gedəcək, həmişə yaşayacaq, həmişə inkişaf edəcəkdir. Xalq gərək daimi öz kökünü xatırlasın. Tariximiz bizim üçün dərs olmalıdır. Tarix heç nəyi silmir. Heç vaxt inanımızdan, dinimizdən uzaqlaşmayacaq və mənəvi
mənbələrimizdən istifadə edərək gələcəyimizi quracağıq. Bax, Ulu Öndərin bu kəlamları bugün artıq bizim, belə deyim ki, həyat amalımızdır. Və bu kəlamlar birbaşa bizim həyatımızdadır, hər biri, ayrı-ayrılıqda. Çox gözəl kəlamlardır, çox məsuliyyətli kəlamlardır. Bu kəlamlar, bilirsiniz, bizə nəyə görə deyilib? Müasir Azərbaycanın banisi Heydər Əliyev. Bəli. Azərbaycan öz bizə buraxdığı o milli mənəvi dəyərlərə sahib çıxmağı səsləyirdi hər zaman. Və bu günləri də şükürlər olsun ki, biz onun bizə müasir, bizə belə deyim, miras buraxdığı Azərbaycana biz bu günləri başda cənab prezident İlham Əliyev olmaqla çox yüksək səviyyədə sahib çıxırıq və inkişaf elətdirik. Və düşünürəm ki, Heydər Əliyev fəlsəfəsinə, Heydər Əliyev siyasətinə və Heydər Əliyevin Azərbaycana, yəni bugünkü Azərbaycan gəncinə buraxdığı mirasa sahib çıxmaq hər bir Azərbaycanlının borcudur. Bəli. Və Aqil, bir fikrin vardı, istəyirəm ki, onu da deyəsən və sağollaşaq. Hansı ki, o dəmir yumruq barədə çox gözəl bir fikir yazmışdın. Yadındadır mı o fikir? Çox gözəldir, yəni içdən gələn bir fikirdir. Xahiş edirəm, onu paylaşaq bizim Ali Baş Komandan haqqında. Bilirsiniz, mən biraz o fikirlərimi redakt edeyim deyim. Aha. Çünki nəyə görə, hər zaman çalışıram qısa yazım, amma maksimum dərəcədə qısaldıram, amma fikirlər çoxdur. O yumruq deyir, bilirsiniz niyə elə möhtəşəm alınır. Çünki o həmin o yumruqda bütün xalqın emosiyalarını, bütün Azərbaycan ordusunun gücünü, bütün Azərbaycanın ürəyini birləşdirib daşıyır və göstərir. Var olun Ali Baş Komandan, orduya və xalqa bu cür mənəvi rahatlıq bəxş etdiyiniz çıxışlar üçün sizə dərin təşəkkürümüzü bildiririk. Bax, bu, yəni xalqın bir nümayəndəsisən, Aqil. Yəni bu da içdən gələn xalqın bir nümayəndəsi olaraq içdən gələn bir fikirlərdir ki, hansı ki elə bax bu günləri dönə-dönə deyirik ki, yəni Ali Baş Komandan bizim özümüzdür. Ali Baş Komandan, yəni bizim ürəyimizdədir. Bax, belə deyək də. Bəli, ümumiyyətlə, mən yəni, belə deyim. Yəni, xalqın böyük bir sevgisi, böyük bir duası hər zaman onun yollarında olacaq. Bu günləri nəinki mən düşünürəm ki, bugün sosial şəbəkələri, məsələn, izləyərkən, baxırsan ki, hamı şair olub, elə içi mən qarışıq. Hamı yazmağa başlayıb. O qədər bəhrələnmişik, o qədər. Bəli. Yəni, cənab prezidentin biz çıxışlarına baxanda oradan bəhrələnməmək, oradan ruhlanmamaq qeyri-mümkündür. Yəni, mən şəxsən çox xoşbəxt bir insan özümə hesab edirəm ki, mən bu dövlətin vətəndaşıyam və bizim belə bir liderimiz var. Çünki uzun illərdir, uzun əsrlərdir. Mən deyərdim ki, Şah İsmaildən sonra, Nadir Şahdan sonra, yəni 21-ci əsrin fatihi cənab prezident İlham Əliyev. Və bu günləri nəinki Azərbaycanın, bütün dünyada, yəni bu hal-hazırda qalib bir sərkərdə kimi adı hallanır. Və biz də çox qürurlanırıq ki, bu məhz bizim Ali Baş Komandı, məhz bizim ölkə rəhbərimizdir. Və təbii ki, burada başda cənab prezident İlham Əliyev olmaqla mən Azərbaycan əsgərinin də Azərbaycan ordusuna təşəkkür edirəm ki, bizim bir millət olaraq, bir xalq olaraq bizi çox qürurlandırdılar, bizi çox məğrurlandırdılar. Və biz bu günləri dünyada çox qürurlu, məğrur, qorxmaz, qalib bir xalq kimi öz möhürümüzü vurmuş bir xalqdır. Və buna görə də onlara təşəkkürlər. Və bunların da hamısının başında dayanan təbii ki, Heydər Əliyev siyasətidir. Bəli, çünki siz gözəl qeyd etdiniz ki, cənab prezident Heydər Əliyevin şah əsəridir. Və Məhəmməd Hadi bir zamanlar yazırdı ki, millətlər içində millətimin imzasını görmədim. Amma bugünləri fəxrlə deyirik ki, millətlər içində millətimizin imzası var. Hansı ki, o imzalar düşmənlərimizə bugün bir, necə deyim, göz dağıdır. Və buna görə də yenə də Ulu Öndər Heydər Əliyevin duası, ruhu qarşısında baş əyirik və bir daha bizə, Azərbaycana bəxş etdiyi şah əsər üçün həqiqətən də türklər demiş, nə mutlu bizə. Bax belə. Və bir daha deyim ki, bizim qonağımız, yəni çox aktiv gənclərdən olan, uğurlu gənclərdən olan İqtisadiyyat üzrə fəlsəfə doktoru Azərbaycan-Braziliya Jiu-Jitsu Federasiyasının prezidenti Aqil Acalov idi. Hansı ki, elə Aqil Acalovun da çox gözəl, belə deyim, tarixə söykənən nəsli nəcabəti var, kökü, soyu var. Hansı ki, inşallah ki, bir dəfə də görüşümüzdə o ulu babalarından danışarıq sənin. Azərbaycan, belə deyim, tarixinə töhvə verən babalarından, ulu babalarından danışaraq. Aqil, çox sağ ol gəldiyinə görə. Təşəkkürümü bildirəm. Yəni, uğurlu gənclərimizdən birisən. Hər zamanda, bax belə, uğurlu yollarla
addım at və hər zaman sənə necə deyirəm, ucal, acalov, ucal. Hər zaman ucal. Təşəkkür edirəm. Çox sağ olasınız. Və bu yerdə də istəyirəm ki,